Azərbaycanı tanıyaq və tanıdaq. Hamımıza tanış və doğma olan bu ifadəni bu gün biz yenidən səsləndirib, sizinlə birlikdə daha bir yarışma həyəcanını yaşayacaq. Maraqlarım film izləmək, kitab oxumaq, musiqiyə qulaq asmaqdır. 2018-ci ildə Azərbaycan Turizm və Menecment Universitetinin sosial iş ixtisasına qəbul olmuşam. Maraqlarım intellektual oyunları izləməyi sevirəm, bədii kitab oxumaq. Futbol izləmək, futbol oynamaq, mahnı dinləmək və mahnı qulaq asmaq hobilərim var. Daha çox retro musiqiləri qulaq asdım, dinləməyə. Azərbaycan retro müzisində yəsində dünya. Azərbaycan. Boş vaxtlarımda dostlarımla gəzmək, kitab oxumaq sevir. Bilikli olmaq azdır. Gərək bu bilikdən istifadə etməyi də bacarasan.